Bir de mən özüm gecənin bir yarısı ayılırdım. Bunun yatağı otağından ağlamaq səsi gəlirdi. Bu mənim köməkçimlə ikisi, onların yatağı otaqları ayrıydı. Mən eşidirdim ağlam, gəlirdim. Ay mama, niyə ağlayırsan, ne üçün olubdur? Dərdim çoxdur. Ne üçün sənə nədə pis baxırıq sənə? Pis baxıram sənə. Sənə pis baxırlar evdə. Yox. Mən bir qriyətəm. Dürüm, bu nə sözü deyirsən? Mən bir qriyətəm. Həbibdən sonra mən bu qədər yaşayıram. Amma mən nə bir qriyətəm, mən yaşayıram onunla. Təsəvvür edirsən, özü özünü günahlandırırdı ki, mən Həbibdən sonra necə yaşayıram? Deyirdim, niyə belə deyirsən? Sənin kimi qriyətli namusu, dünyada sənin kimi qriyətə malik olan bir adam tanımıram. Həbib dedim, o qədər səni çox istəyirdi ki, o hətta səni o dünyaya yanına aparmış. İstəyir ki, sən yaşayasın. İstəyir ki, sən yaşayasan və onun xatirəsini hər zaman yad eləyəsən. Məni tək qoymayasan. Hə, düz deyirsən, Həbib yaxşı adamdır. Həbib müəllimi dəfn eləyəndə o dedi, ay, o dedi ki, mən bugün Həbib səninlə hər bir şeyimi dəfn edirəm. Həyatımı da, xoşbaxlığımı da, sənətimi də. Mən bundan sonra bir tarçalanın yanında durub oxumaram. Hər şeyimi dəfn edirəm səninlə bugün. Ona görə doğrudan da dəfn elədi hər şey. Sonra da dedi ki, düz deyirsən, Həbib sənə görə məni aparmır ki, sən tək qalmıyorsun. Nə bilim, ağır mövzudur bu, çox ağır mövzudur. Ona görə bu balaca qısa həyatda, ömürdə mən çox istərdim ki, insanlar bir-birinə mehriban olsun. Və mən çox istərdim ki, valideynləri sağ olan evladlar ana qədri, ata qədri bilsinlər, savaşa çıxmasınlar.